Azərbaycan şəxsiyyətinə salam. Azertajın 101 yaşı tamam olur. Söhbət Azərbaycanın ən qocaman xəbər agentliyindən gedir. Etiraf edim ki, xəbər aləmində gözümə açandan mən Azertajın xəbərlərinə baxmışam, oxumuşam, qulaq asmışam desəm yalançı olmaram. Və digər tərəfdən məs Azertajın Vətən müharibəsi dövründə necə işləməsi mənim üçün bir klassikaya çevrildi. Elə Azertajın Azərbaycanın ən qocaman xəbər jarçısının bu günlər 101 yaş tamam olduğundan bu xəbər agentliyinin yaşlı demək istəməzəm amma hərəfə çox peşəkar şəxsləri dəvət etmişik. Real intervyu və onlarla Azertaj barəsində danışa bilərik. Azertajın baş redaktoru Yaşar Quluzadə və Azertajın bölmə müdiri Səlahət Yusifov bu gün real intervidadır bizim qonaqlarımız. Hər vaxtınız xeyir. Hoş gəlmisiniz. Sağ olun. Və, və 101 yaşa münasibətilə təbrik edirəm sizi. <laughs> sağ olun. Çox sağ olun. 101 yaşına <laughs> görə maşallah yaxşı qalmışsınız. <laughs> <laughs> maşallah. <laughs> Bizsiz birsiz bu 101 yaş elə bir yaştır. Elə uzun illər keçib ki, istər istəməz adam dönüb bir geriyə baxır görək biz hardan gəlmişik kökümüz hardandı, hansı bulaqlar üzərində belə inkişaf eləmişik. Onda da görürsən ki, bu gəlir təsadüf edir 20-ci ilə Azərbaycan Demokratik Respublikasının dövrünə, cümhuriyyət vaxtına və biliriki o hakimiyyət çox da uzun sürməyib. Hı -hı. Amma bizə nisbətən fikir verin. Uzun sürməyən bir müddətdə deməli o insanlar cümhuriyyət qurucuları Yox, yerdən Azərbaycanın quranlar, çoxu Avropada təhsil almış insanlar bu dövlətin, bu məmələkətin ayaqda olması üçün, varlığı üçün nə vacib məsələlər vardsa, yəqin ki, onları ilk növbədə həll etməyə çalışıblar və Azərbaycan da bu ilklər sırasında olmağı hesab edirəm, yox, birbaşa da mənim üçün və bütün Azərbaycan jurnalistləri üçün, bəlkə də Azərbaycan xalqı üçün bir qürur mənbəyidir. Bax, biz oradan başlamışıq, inkişaf yolu keçmişik, nəser-bəsər. Sənə bilərsiniz ki, bir neçə müddət dən sonra bolşevik istilasından sonra cümhuriyyət şüqutu etdi, Yeni Azərbaycan Respublikası Sosialist Respublikası kuruldu demək istəmirəm, bəlkə qərar oldu, bəlkə deyim, bəlkə də təşkil olundu deyim. O vaxtda da Azərbaycan əlbəttə ki, başqa adla, ümiyyətlə ad bilmirəm deyim, ad məsələsində Azərbaycan baxdı, gətirib yaxdı, gətirməyib. Bir neçə adımız olub, Azerta olub, Azer Inform olub, bəlkə də başqaları da olub. Yadıma düşmür. O vaxtda Azerta yenə də dövlət strukturu idi və öz fəaliyyətini davam etdirirdi. Nəhayət azadlıq ikinci dəfə azadlığı qazandandan sonra Azərbaycan Azərbaycan öz adını adını deməli yenidən özünə qaytar oldu, yenidən götürdü olduq. Yenidən Azərbaycan tacı və Azərbaycan mediyası, dünya mediyası sırasına çıxdı. Çünki bizə şəhrinin tərkibində olanda əlbəttə ki, o dərəcədə müstəqil deyildik. Yalnız Azərbaycanə aid olan xəbərləri özümüz yayırdıq. Başqa xəbərlər isə biz Moskvadan aldığımız əvvəl Ross, sonra Taş, başa-başa o məlumatları yayırdıq. Müstəqillik dövründə isə biz birbaşa da biz birbaşa da dünya mediyasına çıxış tapdıq. İndi icazə verin bir də onu deyim. Mənim bu fikirdən çox xışım var. Nəimiz alarız bizin dünya media məkanı ki, bu barədə çox danışırıq. Mütləqdirmi? Öz məkanımız bizə bəs deyilmi? Dünya media mekanı ona görə lazımdır ki, Azərbaycanda görülən bütün işləri, nəhəng layihələri, həyatında baş verən bütün hadisələri dünyaya çıxarmaq üçün bir, bir də ona görə ki, biz dünyaya çıxanda dünyanın informasiya resurslarından istifadə edirik. Tək Azərbaycan gücü deyil, başqa informasiya resursları dünyada çoxdur bu resurslar. Evet. Biz onlardan da istifadə edib Azərbaycan həqiqətlərini dünyaya yayırıq. Biz Azərbaycan həqiqətlərini yaya bir ikisini inandırırıq ki, elə məsəl üçün media strukturlar var ki, ərazindən kənarda onlar bunu eləyə bilmirlər. Çünki onların işi beşaçı qara yazmaq, yalan danışmaqdır. Hətta belə termin də bir çıxıb fake xəbərlər, yəni yalançı Yalançı xəbərlər, yəni yalançı xəbər istehsal edənlərin də öz mütəxəssisləri var. Azırdacağın ehtiyacı yoxdur yalan danışmağa. Çünki hazır ölkəmizin prezidenti də düz danışır, parlament də düz danışır. Gördüyümüz işlər də düzdür. Bizdən də o tələb olunur ki, prezidentimizin siyasətini həyata keçirdik. Prezidentimizin siyasəti düz, məntiqli və beş bəyannamələrdən, məsəl üçün də o ə yəni laparı oyunçu verdiyim müsahibəni yada salsaq bəzi məqamlarda başqalarının necə istədiyim heyrətə gətirən səmimilik var onun danışığında çünki osu qrup bu siyasəti indi də qələbə qazanan bir siyasət vəsait vəsaitə çıxmışıq dünya ərazisində ki bu çox önəmli bir şeydir. İndi bu gün Azertac Azertac bu gün də kimi ilə əlaqə yarad məbki Ələdirmi Səlatbəy? Səlatbəy, kiminlə əlaqə yaratmamışıq. <laughs> Mən <Məlum. gülüyor> e, bir məqam diqqətimi çəkdi, deməli <laughs> baxdım Azərbaycan və Almaniya bayrağı və dərhal başa düşürəm ki, birbaşa xarici xəbər agentliklərlə iş sistemi sinəzalətdədir. Və bir məqam da e, dərhal yadıma düşdü, kim informasiyaya sahibdirsə, o dünyaya sahibdir. Tam doğru. Üçüncü bir məqam da yadıma düşdü, Azər Taç. Bəli. Tac belə baş hərfləri götüb nəsə demək olar, amma tacın başqa bir anlamı da var. Və informasiya.de nəzərindən baxanda da həqiqətən Azərbaycan informasiya tacı olması da öz sözünü deyir. E, Yaşar müəllim e, Azərbaycan tarixi barədə çox dolğun məlumat verdi. Deməli, həqiqətən də Yaşar mənim dediyi təkcə informasiya bizim daxili auditor üçün hesablanmamalıdır. Yəni Azərbaycan müstəqillik dövründə qazandığı siyasətdə, xarici, daxili siyasətdə, idman arenasında ə, son ə, günlərdə, aylarda bilirsiz ki, döyüş meydanında, hə. diplomatiya meydanında qazandığı bu uğurları Azertac bu həqiqətləri dünya auditoriyasına çatdırmalıdır. Ona görə ə, məlumat üçün bildirirəm ki, Azertac bu gün 8 dildə ə, informasiya beş dildə, xarici dillərdə bir informasiyaları infoqrafika vasitəsilə, xəttələr vasitəsilə dünya ictimaiyyətinə çatdırır. Eyni zamanda bu sosial şəbəkələr üzərindən də bilirsiniz ki, ənənəvi media ilə hal-hazırda, yəni bu sosial media arasındakı gedən o kəskin qızğın mübarizənin fonunda Azertac burda bu işin də qurmağı bacarıb. Yəni e, bu çox vacib bir məqamdır Hı -hı. ki, biz Azərbaycan həqiqətlərini dünya çatdırmalıyıq. Çünki yaşır mənim fey xəbərlərdən danışdı. Bilirsiniz ki, bizim e, qonşumuz e, daima fey xəbərlərlə, dezinformasiyalarla e, Azərbaycanı sıxmağa çalışıb. Və bu dezinformasiya dağıtmaq lazımdır. Və bu anlamda Azertac e, çox böyük uğurlara imza atdı və Azertac ey dünyaya da açılan bir pəncərə olmalı idi və çox şükürlər olsun ki Azərtaç ötən rus müstəqillik illərimizdə çox böyük uğurlara imza attı və bu böyük bir xarici auditoriyaya çıxmağı bacardı. Həqiqətən də bu bizim ötən əsirdə qazandığımız ən böyük uğurlardan biridir. Mən bir neçə məqamları qeyd edəcəyəm. 2004-cü ildə Azertac Asiya və Sakit Okean ölkələri Hı -hı. xəbər agentlikləri assosiasiyasına təşkilatına OANİA üzv oldu. Sonra Avropa xəbər agentlikləri e, e, alyansının, e, yəni Üzvüdür İyannanın, MDB müstəqil dövlətlərin e, xəbər agentlikləri, milli xəbər informasiya agentliklərinin İyannanın üzvüdür də bilərəm ki Türk dilli xəbər agentliklərinin Azertac bir növ təsirlərindən biridir. Bunlar hamısı uğurludur. Mən Azertacın böyük bir məsələni də xüsusi qeyd etmək istəyirəm ki Azertac çox böyük nəhəng agentliklərlə bu ölkələrdə çox gözəl əlaqələr qura bilmişdi. Azertac bu gün Azərbaycan haqqında məlumatları dünyanın aparıcı 130 informasiya agentliyi ilə xəbər mübadiləsi yolunu həyata keçirir. 52 ə, xəbər agentliyi ilə bizim, yəni qarşılıqlı əməkdaşlıq, xəbər mübadiləsi, birgə layihələrin həyata keçirilməsi, sərgilərin təşkili və bunlar hamısı Azərbaycan beynəlxalq arenada gördüyü işlərin bir hissəsidir. Bu nähəng agentliklər arasında mən xüsusi olaraq ə, Çinin Xinhua agentliyinin adını, Rusiyanın TASS agentliyinin, Ukrein Forumu Ukraynanın e Japoniyanın Kyodo, e, Koreyanın Yonhap, yani agentliklərin sayı onlarladır. Yəni Azertac e, həmin o e, böyük media qurumları var ki, bəyxəsdim Anyadı, O anadı, Dünya Xəbər Agentlikləri Konqressinə bilirsiniz 2016-2019-cu ildə böyük toplandı. Burada keçirildi. Ha. Üç böyük media e, qurumunun Azertac eyni zamanda burada toplantıların baş, baş asambleyasını keçirdi və Azertac 2000 16 2019-cu illərdə həmin media təşkilatlarına, nähklərinə bir sıra sədrlik getdi. Bu gün Azertac o ananın vice prezidenti kimi fəaliyyətini davam etdirir. 13 dünyanın o informasiya məsələsini həll edən nähk təşkilatlar var ki, Azertac orada 13 üzvdən biridir ki, dünya xəbər agentləri konqresində və səsvermə hüququna malik. Bu Azertacın 100 ildə qazandığı böyük bir nailiyyətdir. Yəni bu 101 ildə, ötən bir əsrdən çox müddətdə, yəni sual olunur ki, nə üçün Azertac bu gün mövcuddur? Bu gün işləyir, bu gün fəaliyyət göstərir. Onların kökündə kriteriyalar var, meyarlar var. Mm -hmm. O da yaşarmalım bayaq qeyd etdi ki, Azertac rəsmi mənbə olaraq, yəni heç vaxt təqsib olunmayan bir agentlikdir. Dəqiq məlumat, dürüst məlumat, informasiyan aparatıdır bu Azertacın bir növ məni yar kimi qəbul olub və ötən əsrdə Yaşar müəllimlə bir söhbətimizi də danışdıq. Məhs Azərbaycanın güzgüsünə çevrilib. Yəni Azərbaycanın daxili bilirsiniz ki, ə, mədəniyyəti, onun ə, dili çox zəngindir. Azərbaycan çox zəngin bir ölkədir. Və bunu biz tanıtmalıyıq ki, Azərbaycan hansı bir ölkədir, necə inkişaf etmiş bir ölkədir. O baxımdan biz tərcüməçilərin, xarici şöbənin üzərinə çox məsuliyyət düşüb. O məsuliyyətin üzərindən bu ötən bir əsrdə çox layiqincə gəlməyə çalışmışıq. E, bir məqam dedim ki, əvvəl azertacda, yəni ingilis dili e, mən bildiyimə görə rus dili fəaliyyət göstərib, Hı -hı. sonradan bu müstəqillik qazanmadan sonra azertacda artıq alman, fransız və son illərdə Latın Amerikası üçün biz ki, İspan dili dünyanın aparıcı dillərindən biridir. Çox düzgün düşünülmüş, vaxtında atılmış bir addım olaraq İspan dilində də deməli şöbə fəaliyyətə başlayıb, ölmə fəaliyyətə başlayıb. Bizim xarici ölkələrdə qeyd etmək istərdim ki, 21, yəni müxbir məntəqəmiz fəaliyyət göstərir. Burada 22 müxbirimiz təmsil olunmuşdu. Qardaş Türkiyədə bizim ki, yəni müxbirimiz fəaliyyət göstərir. Hı -hı həmen onlar orada ə, fəaliyyət göstərməklə eyni zamanda yerli mətbuatda Azərbaycanla bağlı minlərlə informasiyaların biz həmen o dediyim platformalarda, media platformalarında, həmin ölkələrin yerli mətbuatlarında Azərbaycan haqqında məlumatlarla çıxış etməsi Azərbaycanın təbliğ və təşviqinə çox böyük geniş yer ayırar. Mən Azərbaycan işini çox diqqətlə izləyirdim müharibə dövründə. Və müharibə dövründə həqiqətən də məqamlar olurdu ki, sadəcə o rahat telefon açıq, internet olan məqamlar da <laughs> elə məlumatı göstərirdim. Bilirdim ki, hansı rayon işğaldan azad olub. Amma amma rəsmi xəbər lazımdı da məənə ona görə oturub gözləyirdim ki, aha, rayon adı gəlir və salam danışmaq olar. Müharibə dövründə azadlığın işi necə qiymətləndirirsiniz? Mən çox çox yaxşı bu məqamı toxundu, sündü müharibə bu dəqiqə halımız və necə bu qələməxslə yaşayırıq. Biz biliriz gördük ki bizdə necə deyəllər artıq elə bilirdi ki əlimizdə qələm deyil, əlimizdə avtomatdır. Döyüşürük biz də cəfədəyik və bundan qabaq bir metafor kimi deyəndə ki informasiya cəbhəsi, informasiya cəbhəsində fəaliyyət göstərmək burda az qala qalıb bu həqiqətə çevrildi. Doğurdan da bizim gecəmiz gündüzümüz yox idi. Hamımız bir nəfər kimi azad təcrid ol Mərhəmət məhkəmə kollektivi böyüklüyündən, kiçikliyindən, vəzifəsindən asılı olmayaraq, hamı bir əməklə qulluq edirdi. Hamı bir nöqtəyə vururdu ki, biz bu informasiyaları tez və vaxtında yerinə yetirib və həmin o vaxt biz Müdafiə Nazirliyi ilə el ələ-ələq ol-qola, çiyin-çiyinə işləyirdik ki, onların bizə ötürdüyü, ötürdüyü informasiyaları biz də tez dünyaya ötürək. Və bütün dünya daşı çox doğru bunu dediyis. Üş praktikanızda. Hamı da gözləyirdi ki, Azərbaycan informasiya silgəlsin çünki bu dövlət agentliyi tərəfindən yayılan rəsmi məlumatdır. Bunu çəkivir eləməyə çəkçivir eləmək mümkün deyil. Əlbəttə ki, bizim üzərimizə böyük məsuliyyət düşürdü, lakin biz bundan qürur içə keçirdirdik. Bizim cavanlarımız, bizim balalarımız cəfədə düşmənlə mübarizə aparırdılar, qanlı verdirdilər bu torpağa görə, bu xalqa görə, cəfələrdə canından keçirdilər. Biz də burda heç görəndiniz necisə bu analogiya deyil özümüzü onlarla məbədar bərabər saymıraq amma biz də əlimizdən gələn işi görürdü gərginlik ki deyirəm bilirsiniz bu elə bir qələbə idi ki bu hər bir azərbaycanlının başı dikətli bizə qürur məقامı yaşamağa imkan verdi mən hesab eləyirəm ki biz o torpaqlarımızı aldıq yerə də indi ordan da qalmış olar da dalaca heç kim buna şübhə etməsin amma bundan Bundan da bəlkə vacibi də olmasa buna barəb bir şey də odur ki düşmən bizim adımız çəkəndə indi tirtir -tir, əsir prezidentimiz hər dəfə yumruğu şirkələyəndə mən yaşayam. Ha, nə işlər yaşıyırlar orada. Çünki o dərəcədə azınlaşıb qudurmuşdular ki az qala az qala başqa konqreslərdə, başqa yerdə təkbətək görüşlərdə üzümüzə dəyirdilər ki siz mərbə apara bilmirsiniz. Azərbaycanlılar silahın yaranmıb. bir de muharebe olsa biz gidip Bakıya çıkacağız Gaziantep meydanında tank sürecek. Sürdüz o tankı. Ezdik sizi nece lazım. İcaza verir bir sözle deyim. Hem şey bu arada düşünürüm. Bizim o müqaddes himnimizde orada iki cümle var, iki misra var. Birinde deyir ki senden ötürü can vermeye cümle hazırız. Buna hiç kim şüphe etmedi, Hazırdık. gitarımız canlarındır verirlər. 20 yanvarda Turtleların altına da yürüdülər ağızlarında vətən sözü. Olub bunlar hamısı görmüşük. Amma o vurmisra ondan sonra gələn misra səndən ötürü qan tökməyə cümlə qadiriz. Bunu bizi yerinə yetirə bilməmişdik. İnşallah nə gözəl, nə gözəl ki bax bu müharibədə bizim cavanlar sübut etdilər ki biz buna da qadirik. Biz düşmənin qan töküb o torpaqlarımızı aldıq. İndi o düşman hər dəfə Azərbaycan ordusunun adı gələndə, Azərbaycan prezidentinin yumorunu görəndə zağ zağ tivr t əsməli ki, bunun cavabı verilə bilər. Bax bu vidir biz üçün müharibə gözümüz açıldı, belimiz dikəldi. İşimizdə də elə. Bizim biz müxbirlərə də əməliyyat yazırdıq, götürdülər oradan. Maşalarlar, fotoqraflarımız da eləmiş, kollektivin də içində Müharibə pəcirələrdən başqa heç bir şey haqqında biz düşünmürdük. Amma amma Şəngərdəki müharibənin içindəki formatlaşma müharibəsi də gedirdi bu mübarizə şeyi. Mən <laughs> şunu işlətdim deyib ki, yalnızsa salıram bu bunu siz məndən yaxşı bilirsiniz, meydan dışında oturmusunuz. Bizim hörmətli prezidentimiz həmin o 44 illik bu hərbə dövründə neçə BDS strukturuna, neçə agentliyə misayibə verdi. O o müsahibə janrının klassik formaladını, formasını. O onlayn siyasətin bir növüdür. O konsitatsiya deyildi ki, biz belə eləyərik, belə eləyəriyə belə eləyəcəyik. Orda dəyərli mətlərlər var idi. Onunla üzbəüz oturan jurnalistlər də hər yandan birdən prezidentimizin bağçalarının qabağında özləri içirirdilər. İçirirdilər. Bax, bu çox bir vacib məsələdir. Bunu indi hamı hiss edir, hamı dəyərləndirir və bizrə bir azərbaycançı necə yerlər olaraq, azərbaycan işçiləri kimi Fəxr və qüruruş ki, keçədilər ki, bu böyük qələbənin içində bizim də bizim də necədirlər bir balaca da olsa payımız bir payımız, baya. bir iştirakımız var. Budu səbəb. Hidbayaq dedi kişi. İnformasiyaya mübarizəsi fake yazılılar. Hmm. Belə yaxşı, indi bizi qoyub getmə vurusuna. Nə edəyolar buna? O fake-i istifadə etdi. Mən indi təzən informasiya yazıb o feyki təqdim eləməyəcəm ki, hmm. vaxtımı itirib oyun oynamağa gələ biləcəm. Mən analitik, analitik deyiləm. Hmm. Mən xəbər yazanam. Nə edə bilərəm baş məmən? Mən yalnız bir iş görməliyəm. Mən gərək o feyki yazan yalançı jurnalistdən qabaq, cəld, tez, yüksək səviyyədə həmin o qabarı hazırlayım, dünyaya yayım ki, o heç onu eliyə də bilməsin, heç ağlında da gəlməsin. Özünüz də bilirsiniz bəlkə məndən yaxşıdır. Bilirsiniz, indi informasiya olan tələbat da dəyişib. Ha. Indi təkcə şey yazı deyil. Bilirsiniz, indi multimediya vasitələri var. Indi indi informasiyanın estetikasından söhbət gedir ki, onu necə təqdim etməlisən ki, oxucu bunu oxusun. Oxucu da indi nazır olub, bilirsən, hər şeyə klik elib oxuyur, sanki ona elə verəsən ki, onu tutasan, o bunu oxusun. Danların tutmaq məsələsi. Bəli, mən hesab edirəm ki, biz Biz bu son günlər son il baxışsın son aylar əlbəttə ki. Necə ölkəmiz, eləcə də bizim kollektivimiz gözəl fərəhli günlər yaşadıq və inşallah uğurlarımız bundan sonra da və nə yaxşı ki mən görürəm bunu. Ona görə yox ki mən Azərbaycanda işləyirəm. Bunu necə deyirlər növbətçi ifada kimi deməliyam ki biz də üz ağçıtdıq. Yox, çünki mə onun içində olan adam kimi, abiyeci kimi qoruya bilən bir adam kimi görürəm ki bizim kollektivimiz başda Şədür biz aslan məlum olmaqla. Biz hı. bu işin ötəsində gələ bildik. İşimizi elə qurduq ki, elə qurduq ki, necə deyirlər bizə bir bizi yalnız necə deyirlər təqdir etdilər, tərif etdilər, deyirlər ki, yaxşı iş edirsiniz. Mən bir daha sizə minnətdaram. Çox sağ olun. Verdiyiniz xəbərlərə görə düzdür, informasiyasına qalsa ən tez xarab olan məhsuldur. Amma hı. onu bir nə qədər tez verirsənsə, bir o qədər belə təmiz gəlir. Düz. Çıxır tamaşaçının, oxucunun, dinləyicinin qabağına. Uğurlar. Allah köməyiniz olsun. 102, 103 inşallah. İnşallah. Sağ olun, ol. var olun. Sağ olun. Ol. Biz də təşəkkür edirik. Azertajın baş redaktoru Yaşar Quluzadə və Azertajın bölmə müdiri Səlahət Yusifov. Real intervidə bu gün qonağımız idi və bu gün Azertajın Azərbaycanın ən qocaman xəbər çağırışının 101 yaşı tamam oldu. Salamat qalın. Əsas oldu.